Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Aprelin 21-də saat 19:00 radələrində düşmən Ukraynaya cənub-şərq istiqamətindən Şahid 136 zərbə kamikadze dronları vasitəsilə hücum edib. Oxu24.com xəbər verir ki, bunu Ukrayna Hərbi Hava Qüvvələri Telegramda açıqlayıb. Bildirib ki, qarşı tərəfin hücum edən 5 drondan 4-ü məhv edilib.